Cəlilabad rayonunda Xocalı soyqırımının 32-ci il dönümü ilə əlaqədar ümumrayon anım mərasimi keçirilib. Anım tədbirində Cəlilabad rayon icra hakimiyyətinin başçısı Rafiq Cəlilov, hüquq mühafizə orqanlarının rəhbərləri, idarə müəssisə, təşkilat rəhbərləri və rayon sakinləri iştirak ediblər. Tədbir iştirakçıları Şəhidlər Parkı abidə kompleksini ziyaret edərək Xocalı qurbanlarının və vətənimizin ərazi bütövlüyü uğrunda həlak olmuş şəhidlərin xatirəsini anıblar, abidə önünə gül dəstələri düzüblər. Tədbir Heydər Əliyev mərkəzində davam etdirilmiş, dövlət himni səsləndirilmiş, Xocalı qurbanlarının və vətənimizin ərazi bütövlüyü uğrunda həlak olmuş şəhidlərin əziz xatirəsi bir dəqiqəlik sükutla yad edilmişdi. Rayon icra hakimiyyətinin başçısı Rafiq Cəlilov çıxış edərək bildirmişdi ki, tarixən Azərbaycan xalqına qarşı soyqırım siyasəti həyata keçirən erməni millətçiləri 1992-ci ilin fevralında öz vəhşi simalarını bir daha nümayiş etdirərək dinç əhaliyə divan tutmuşlar. İnsanlıq sifətini itirmiş ermənilər tərəfindən törədilmiş bu faciənin təkcə azərbaycanlılara qarşı deyil, həm də bütün bəşəriyyətə yönəlmiş qanlı cinayət olduğunu diqqətə çatdırmışdı. Bütün şəhidlərimizin o cümlədən Xocalıda şəhid olmuş vətəndaşlarımızın xatirəsini bütün ölkəmiz yad edir. Bugün tarixdə çox faciələr olub, tarixə düşüb. Xatın faciəsi, başqa faciələr hansı ki insanlıq tarixinə qara hərflərlə yazılıb, onlardan biri də Xocalı soyqırımıdır. Yəni, əli yalın, heç bir silahı olmayan, yaşlı, cavan, qadın, qoca, hər kəsə. Yalnız bir səbəbə görə ki, Azərbaycanlıdırlar, hər kəsə qarşı cinayət edildi. 613 vətəndaşımız bir gün içində erməni faşistlər tərəfindən qətlə yetirdi. Qətlə yetirməyin də ən qəddar üsullarından istifadə olun, diri-diri. Yandırmaq, baş kəsmək, dəri soymaq, hamilə qadınlara süngü ilə xətər yetirmək, öldürmək. Yəni, bir sözlə insanlığa yaraşmayan dəhşətli hadisələr baş verir. Bildirilmişdi ki, 1993-cü ildə xalqın təkidi tələbi ilə ümumili lider Heydər Əliyevin yenidən hakimiyyətə qayıdışından sonra Xocalı faciəsinə siyasi hüquqi qiymət verildi. Daha sonra 26 fevral Xocalı soyqırımı və Milli Matəm günü elan olundu. Bu barədə bütün beynəlxalq təşkilatlara məlumat verildi. Bu siyasəti uğurla davam etdirən ölkə prezidenti İlham Əliyevin gərgin əməyi nəticəsində hazırda dünyanın bir çox ölkələrində Ermənistan işğalçı dövlət Xocalı faciəsi isə soyqırımı kimi tanınmışdı. Daha sonra Xocalı soyqırımının 32-ci il dönümünə həsr olmuş video çarx nümayiş etdirilmişdi. Tədbirdə çıxış edənlər vurğulayıblar ki, bugün Xocalı soyqırımı ilə bağlı həqiqətlərin beynəlxalq aləmdə təbliği və günahkarların öz cəzasını alması istiqamətində Prezident cənab İlham Əliyevin və vitse-prezident Mehriban xanım Əliyevanın rəhbərliyi ilə ardıcıl tədbirlər həyata keçirilmişdi. Heydər Əliyev fondunun vitse-prezidenti Leyla Əliyevanın təşəbbüsü ilə keçirilən Xocalıya ədalət kampaniyası çərçivəsində Xocalı soyqırımının dünyada tanıdılması istiqamətində məqsəd yönlü işlər aparılmışdı. Qeyd olunub ki, 2020-ci il vətən müharibəsində Azərbaycan ordusu 30 il işğal altında qalan torpaqlarımızı azad etdi. 44 günlük müharibədə misilsiz igidlik nümunələri göstərən qəhrəman ordumuz Müzəffər Ali Başkomandanın rəhbərliyi ilə Xocalı faciəsi qurbanlarının da qisası alındı, şəhidlərimizin qanı yerdə qalmadı. Operator Naib İsmailov, xüsusi müxbir Qurban Əhməd, təsisçi və baş redaktor Rövşən Adiloğlu.